daha xatladım ki, Zirəyə Neftçi 0-1 hesabıyla uduzmuşdu. Maç başlandı, bir daha qeyd edək ki, görüşün baş hakimi Rövşən Rəcəbovdur. Bu onun yeri gəlmişkən, mövsüm hər şeyi pillə-pillə edəcək. Və təbii ki, bu mənada yəqin ki, qış fasiləsində gözləyəcək Zaur Həşimov. Cərmə meydançasına ötürmə yetişir. Burada qayda pozulmuşdum ona qarşı, yox. Rövşən Rəcəbov hadisəyə yaxın bir yerdə idi və burada oyunu saxlamadı. Yenidən Petrov. Qeyri dəyi götürmə, indi qalan dəyi götürməsini edib. Həmin görüşdən sonra layiq görüldü öz oyunu ilə. Milliyə qalandı. Topa yetişdi, amma burada oyundan kənar. Vəziyyətli zərbəyə malikdir bu futbolçu. Ötürməsi burada dəqiq alınmadı. Qalandı solcuna Ampuera. Cavid Hüseynov. Təbii ki, meydan sahibləri Neftçi daha istəkli görünür, amma Zirə. Nəzərə alsaq ki, bir çox lideri mükəllə ola bilər. Ötürmə edildi cərmə meydancasına. Qalandı. Topu yenidən uzaqlaşdırırlar. Emin Mahmudov. Zirənin hücumu davam edəcək. Cavid Hüseynov topu qazandı. Qalandı. Norveyə top çatmır. Zamanında burada Mamadou Kanı şilmədi ya da qulağı asmadı qapısına. Orxan Sadıqlı burada çıxışda az qala səhvə yol verəcəkdi, amma yaxşı oynadı. Cüt yumruqla topu cərmə meydançasından uzaqlaşdırır. Qalandı. Sağcına ötürmə. Bu da Babacoğlu onu qabaqlayır. İki Muradov. Topu az qala itirmişdi Zirə futbolçuları, amma ötürməsini edir. Rəhman Acıyev istiqamətində geri dəyə qalır bu ötürmə. Cavid Hüseynov topa çatarsa təhlükəli ola bilər və burada Cavidə qalır. Nəsə fikir bildirdi, bəlkə də o düşünürdü ki, qırmızı vərəqə göstərmək lazımdır. Bəlkə də hakimə başqa epizodla bağlı hər hansı bir bu vəziyyətdə hər iki futbolçuya sarı vərəqə göstərildi. Qaydanı Petrov pozmuş. Azadə. Qarşılıqlı səhvlər. Top kimə qismət olacaq? Ampuera. Cavid Hüseynov. Tigrucana yaxşı görür meydan. Dəqiq qaytara bilmir Cavid Hüseynov. Bu ötürmənin qarşısına alan futbolçu olur Zirəniyyətində. Qalandı. Cavid Hüseynov. Həsən Alzadə burada Emin Mahmudovu qabaqladı. Əslində təcrübə bir şey yoxdur. Boy baxımdan o bir xeyli üstündür. Birə çox iradəli, çox mübarizi bir kollektividir. Komandanın heyətində yaxşı futbolçular var. Həm Azərbaycan, həm də əcnəbi oyunçular.